Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Ötən gün Milli Məclisin Əmək və Sosial Siyasət, İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasına qatılan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, yaşa görə pensiyanın 450 manat, ümumi pensiyanın isə 400 manat olacağı anonsunu verib. Məsələ ilə bağlı Modern Az'a danışan iqtisadçı ekspert Natiq Cəfərli vurgulayıb ki, ümumiyyətlə Azərbaycanda təqaüd və maaşların artırılması olduqca vacibdir. İqtisadçı artımın vacibliyini inflyasiya ilə əlaqələndirib. Ərzaq məhsulları və dərman preparatlarının qiymətlərində sürətli artım müşahidə olunur. Bu da vətəndaşların, əsasən də təqaüdçülərin sosial təminatına ciddi təsir göstərir. Onun sözlərinə görə qiymət artımı təqaüdlərin artımını xeyli dərəcədə qabaqlayır. Nəticə itibarilə, hətta təqaüd artımı olsa belə, bu heç bir fayda vermir. Təqaüd artımının əhalinin işinə yaraması üçün, yəni onun effektiv olması üçün inflyasiyanın qarşısı alınmalı, qiymət artımlarının sürəti aşağı salınmalıdır. Bir sözlə, qiymətlər də paralel olaraq artmamalıdır. İqtisadçı vurğulayıb ki, nazirin dediyi məbləğdə təqaüd artımı 2 ilə reallaşa bilər. Yaxın zamanlarda maaş və təqaüdlərin artırılması mümkündür. Bunun üçün görülən işlərin nəticəsində sosial təminatla bağlı problemlərin aradan qaldırılmasına nail olmaq lazımdır. Yəni, hökumət paralel olaraq inflyasiya ilə mübarizə çərçivəsində müəyyən tədbirlər həyata keçirməlidir. Gömrük güzəştləri edilməli və vergilər aşağı salınmalıdır ki, inflyasiyanın qarşısı alınsın. Nazirin dediyi miqdarda pensiyanın verilməsinə 2 il sonra başlana bilər. Ancaq yenə deyirəm ki, paralel olaraq inflyasiya ilə mübarizə olmayacaqsa, bu artımın heç bir faydası olmayacaq. 2 il sonra məzənnədə durumun necə olacağını da bilmirik. Neçə gündür ki, biz yatmırıq, işlər gah belədir, gah elə. Hərə bir şey danışır. Hamıdan xahiş edirəm. Buradan sizə səslənirəm. İnstagramın, TikTokun likelarına getməyin. Ötən gün Rəşadın atası hardansa Bariqa söhbətini eşidib. Elə deyil, əzizlərim. Rəşadın qardaşı ağa ilə mən ona dedik ki, bu ola bilməz. Yeni Sabah az xəbər verir ki, bunu Ümid ilə gəl verilişinə qonaq olan prodüser Ataş Hüseynov deyib. O, saxta yanlış məlumatların Rəşad Dağlının ailəsi ilə qətlə yetirdiyi İskəndər Mehdiyevin yaxınları arasında nifaq yaratdığını deyib. Onlar bizi bağışlayırlar. Bu qanı yatızdırırlar. Siz yenə bu TikTokun hesabına qaldırırsınız. Mən əgər bu hadisəni 2 saat öncə bilsəydim, olmayacaqdı. Gedib o qapıda ikisindən birini başa salardım. Qoymazdım, qabaqlarına keçərdim. Bu münaqişə söhbətin içində baş verib. Hansısa bir söhbətə aydınlıq gətirmək istəyiblər, nəticədə belə olub. Noyabrın 11-də nömrəli hərbi hissəyə məxsus avtomobilin qəzaya uğraması nəticəsində 2 hərbi qulluqçumuz yüngül xəsarət alıb. Az-Avropa Birliyi AKOM-a bununla Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, avtomobildə olan digər 5 hərbi qulluqçu tibbi müayinədən keçirilib və heç bir xəsarət almadıqlarına görə xidmət yerlərinə qaytarılıb. Göranboyda yol nəqliyyat hadisəsi baş verib. Az-Avropa Birliyi AKOM-APA-ya istinadən xəbər verir ki, hadisə rayonun Xan Qərvənd kəndi ərazisində qeydə alınıb. Qaz 3308 markalı avtomobil idarə etmədən çıxması nəticəsində yol kənarındakı dayanacağa, daha sonra VAZ 21099 markalı minik maşınına çırpılıb. Qaz 3308-də olan 7 nəfər müxtəlif bədən xəsarətləri alıb. Xəsarət alanlar xəstəxanaya yerləşdirilib. Qəzaya uğrayan Qaz 3308-in hərbi maşın olduğu bildirilir. Məlumata görə xəsarət alanların hamısı hərbçidir. Dinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru, polis kapitanı Eşkin Qasımov APA-ya faktı təsdiqləyib. Onun sözlərinə görə qəzaya düşən hərbiçilər yüngül xəsarətlər alıb və hospitala müraciət ediblər. Faktla bağlı araşdırma aparılır. Ermənistan baş naziri Nikol Paşinyan ötən gün ölkə mediasına müsahibəsində sensasion bir etiraf edib. O, Qarabağ münaqişəsinin həll edildiyi barədə Azərbaycanın rəsmi mövqeyinə toxunub və deyib ki, əgər münaqişə bitibsə, onda niyə Qarabağda atəş açılır? Məntiqlə doğrudan da elədir. Münaqişə bitibsə, Azərbaycan ordusu Qarabağda niyə atəş açmalıdır? Bu, əslində rəsmi İrəvanın hansı oyun oynadığını üzə çıxarır. Azərbaycanın Qarabağ bölgəsində Rus sülh məramlıların himayəsinə sığınan qanunsuz erməni silahlıları vaxtaşırı olaraq məhz Rus sülh məramlıları üzlərinə sipər edərək, onların arxasından Azərbaycan ordusunun mövqeylərinə atəş açır və təxribatlar törədir. Məqsəd də odur ki, bu barədə məlumatları
beynəlxalq qurumlara ötürsün və Qarabağda atəş pozulduğu, münaqişənin bitmədiyi haqda təəssürat yaratsın. Xüsusi olaraq vurğulayaq ki, 10 noyabrda Paşinyan növbəti riyakar yalanını danışmış və Azərbaycan ərazisindən Ermənistan hərbi birliklərinin artıq çıxarıldığını, Qarabağdakı silahlıların isə ermənilərə qarşı genosidin qarşısında əsas maneə olan özünü müdafiə dəstələri olduğunu iddia etmişdi. Güya Azərbaycan ordusunun qarşısında bir ovuc erməni silahlı terrorçu dayanırmış. Bu gülünc yalanla Paşinyanın heç kəsi aldada bilməyəcəyi aydındır. Çünki Azərbaycan ordusunun qarşısında Ermənistan ordusu da, müdafiəçilər də, Suriyadan, Livandan gətirilən terrorçular da, Fransadan, Rusiyadan gələn könüllülər də 44 gün dayana bilmədi, darmadağın edildi. Bir ovuc silahlı terrorçu Azərbaycan ordusunun qarşısını ala bilər? Əslində isə Paşinyan Ermənistan ordusunun hərbi birliklərini Qarabağda məhz təxribatlar üçün saxlayıb, onları maliyyələşdirməklə məşğuldur. Təsadüfi deyil ki, Ermənistanın dövlət büdcəsindən Qarabağdakı məhz həmin terrorçu silahlılara 288 milyon dollar ayrılması barədə növbəti dəfə qərar qəbul edildi. Bu vəsaitin əhəmiyyətli hissəsinin məhz Qarabağdakı qanunsuz silahlı birləşmələrin maliyyələşməsinə, hərbi texnikaya və silah alınmasına xərcləndiyi şübhəsizdir. Məkirli məqsəd və hədəflərini isə Paşinyan özü etiraf etdi. ABŞ yaxın şərqi aviazərbə təyyarələrinin uçuşunu təşkil edib. Pentagondan bildirilib ki, bu uçuş İrana mesaj idi. Çünki Farslar Səudiyyə Ərəbistanına hücuma hazırlaşır. Konkret AS xəbər verir ki, İran da məsələyə sərt reaksiya verib. Belə ki, sepah komandanlarından biri İranın düşməni olacaq, hamını məhv edəcəklərini bildirib. Onun sözlərinə görə Tehranın hədəfi təkcə Vaşinqton olmayacaq. Xatırlatma, noyabrın 1-də Əlcəzair Xalq Demokratik Respublikasının paytaxtı Əlcəzair şəhərində Ərəb Dövlətləri Liqasının 31-ci zirvə toplantısı keçirilib. Prezident İlham Əliyev tədbirin açılış mərasimində fəxri qonaq statusunda iştirak edib. Prezidentin Əlcəzair çıxış və ziyarətlərində ermənipərəst Fransaya mesajlar var idi. Fransa barədə qısaca deyim ki, Fransa İran Molla rejiminin əsas himayədarlarındandır. Fransa Ermənistanın əsas himayədarlarındandır. Bəli, Fransa faktoru Tehranın İrəvana bacı kimi yanaşıb qeyrət çəkməyinin əsas səbəblərindəndir. Ərəb Dövlətləri Liqasının zirvə toplantısını həm də cinah müəyyənləşdirməsi kimi anlamaq olar. Bağlı qapılar arxasında İrana fatihə verildiyi barədə də söz-söhbət gəzir. Molla rejimini kəlmə-i şəhadətə yaxınlaşdıran digər məsələ onların Cənubi Qafqazda siyonist mərkəzləri axtararaq Azərbaycana təhdid yaratmasıdır. Noyabrın 9-da İsrail Müdafiə Naziri Beni Qantsın İranı vura bilərik deməsi, noyabrın 11-də ABŞ-ın yaxın şərqə 2 bombardmançı təyyarə yollaması sepahı buş sayağı güppuldatmaqdır. Amerikanın indiki İrandan daha güclü olan Səddam İraqını nə hala saldığını xatırlayanlar az deyil. Bunu ən yaxşı bilən elə İraqın Fars qonşularıdır. Ümumiyyətlə, əvvəlcə Qərbin himayəsində olub sonra qəribə şəkildə uzaqlaşan Qəddafinin də aqibəti yaxşı olmadı. Qərbin dəstəyi ilə Yeltsini əvəzləyən Putinin də İskəndər raketinə görə özünü Makedoniyalı İskəndər kimi aparması sirləri, lirləri, hersoqları, qrafları, şevaliyələri acıqlandırdı. Nəticədə Qərb öz təsbehini Zelenskiyə verdi ki, Vladimir Vladimiri ağıllandırsın. Putinin tez-tez Stalindən örnək gətirməsi və özünü onunla müqayisə etməsi təsadüfi deyil. Bakı oğrusu olan Köba Stalin mason oyuncağı Lenini dəstəkləyib idarə etmək üçün seçilib. Əks halda Qərb önümlü Məhəmməd Əmin Rəsulzadə onu Bayıl türməsindən azadlığa buraxmazdı. AXC İSSR işğalına düşəndə Stalin Rəsulzadəni öldürərdi və s. Lakin Yusif sonradan imperatorluq eşqinə düşdü və masonlardan böyük rütbə istədi. Aldı da. Yoxsa o zamanki dünya liderləri onu gördükdə ayağa qalxmazdılar. Bu qorxu deyildi, mason lojasındakı yüksək pillə göstəricisi idi. Oxşar nümunə kimi 2018-ci ildə Benyamin Netanyahu ilə Putinin görüşünü göstərmək olar. İsrailli siyasətçi Rusiya lideri ilə görüşəndə ayağa qalxmadı və oturaq formada sadəcə əlini uzatdı. Sanki Netanyahu şah, Putin də vəzir idi. İran bu tip görüşlərə çox qatılmır ki, cəmaatın gözündən düşməsin. Nə də olmasa, Fars rejimi bəzi müsəlman beyinlərə özünü cihatçı respublika kimi sıraya bilib. Əslində Farslar yalnız ermənilərin gözündə cihatçı olmalıdır. Çünki Farslar Qriqoryanlara görə əhalisinin çoxu şey olan Azərbaycanla düşmən olmağı da gözə aldılar. Daxildəki vətəndaş müharibəsinə rəğmən, sərhədlərindən kənara da aqressiya göstərmək istəyən İran cəhənnəmin bir addımlığındadır. Molla rejimi belə davam edərsə, Tehran 2003-ün Bağdadına dönəcək. İrana atılan bombaların səsi Bakıda da eşidiləcək. Noyabrın 12-sində isə Azərbaycan ordusunun baş qərargah rəisi general-polkovnik Kərim Vəliyev
ABŞ'ın ölkəmizdəki hərbi attaşesi polkovnik Kyle Matthews ilə görüşüb. Odur ki, mollalar əmmamələrini qarşılarına qoyub fikirləşsinlər.